Davam edək və BM Ümumiyyətlə vaxt itirmədən keçid alırıq qonağımıza. Məktəbinin dostu layihəsinin rəhbəri bizim qonağımızdır, Rüstəm Ağayev. Sabahınız xeyir olsun. Xoş gəlmişsiniz. Təşəkkür edirəm, çox sağ olun. Necəsiz? Yaxşıyam. Məktəblinin dostu olaraq. Bəs məktəblinin dostu olmaq necə hissi? Məktəblinin dostu olmaq çox qürurludur, hesab edirəm. Biz bu layihə haqqında biraz məlumat vermək istəyirəm. Layihə 2016-cı ilin dekabr ayında pilot olaraq Bakı Şəhər Təhsil İdarəsinin tabeliyində olan 30 ümum təhsil müəssisəsində başlanılmışdı. Ay, maşallah, pilot 30-dan başlayıb artıq. Pilot 30-dan başlamışdı. Biz ona qədər beynəlxalq təcrübəni öyrənmişdik. Yəni, bu sistemlər müxtəlif formada, müxtəlif ölkələrdə var. Amerika Birləşmiş Ştatlarında var, Fransada var, Türkiyədə var. Qonşu Gürcüstanda bir maraqlı bir sistem var, mandatori sistemi və biz belə bir ingilis dilində best practice götürdük. Yəni ki, baxdıq ki, bizə hansı sistem daha uyğundur və pilot olaraq biz onu başladıq. Onu da qeyd edeyim ki, layihəni biz asan xidmətlə birgə başlamışdıq 2016-cı ildə. Əsas məqsəd uşaqlar üçün məktəbdə daha təhlükəsiz mühitin yaradılmasıdır. Hər hansı bir fövqəladə hal baş verdikdə ilkin tibbi və psixoloji yardımın göstərilməsidir peşəkarların gəlməyinə qədər və uşaqlarla təhlükəsizliklə bağlı müxtəlif maarifləndirmə və diaqnostika işlərinin aparılmasıdır. Ondan əlavə qeyd edeyim ki, bizim xüsusi psixoloji xidmətimiz var, xüsusi psixologlarımız var. Yəni, biz belə həm psixologlarımız işləyir, həm məktəblinin dostları da məktəbin özündə işləyirlər. Yəni, işi təsəvvürünüzə gətirmək üçün bizim hər məktəbdə bir otağımız var. Orada kameralar quraşdırılıb və bir nəfər oturur monitorda, məktəbə baxır. Kənarı, içi, hər bir? Hər yerə. Sinif otaqlarına da yoxsa? Yox, bəzi məktəblərimiz var ki, orada kameralar siniflərdə də var, amma belə də olur, belə də olur. Yəni, ümumi bizə maraqlı olan məktəbin dəhlizləridir, məktəbin perimetrləridir və obri 2 ya 3 ya 4 əməkdaş məktəbi gəzirlər. Oppa! Bəs Rüstəm bəy, həmin əməkdaşlar ki var, onlar müəllim mi olmalıdır, yoxsa hər hansı bir peşənin sahibi ola bilərmi? Bizim meyarlar 21-30 yaş ali təhsil. Ondan sonra biz başlayanda, indi bu layihənin artırılmasıyla da bağlı onu da danışacağım. Onlar 21-30 yaş ali təhsil, biz onları qəbul edirik. Onlar imtihandan keçirlər. 50 sual olur, 30 teoretik suallar, yəni Azərbaycan tarixi, məntiq, riyaziyyat və s. Yəni, ümumi bilgilər. Və 20 xüsusi psixologlar tərəfdən hazırlanmış psixoloji suallardır. Onlar bu imtihanı... Hansı məqamda nə edirlər? Bəli. Bu elə bil ilkin bizim onların haqqında bizim elə bil təsəvvürümüz yaranır. Ondan sonra onlar müsahibə mərhələsinə gəlirlər. Müsahibədə xüsusi psixologlar oturur. Biz millət vəkillərini, tanınmış xadimləri, yəni ictimai fəalları çağırırdıq. Yəni ki, onlarla müsahibə olunurdu. Müsahibədən sonra onlar treninglərə cəlb olunurlar. Treninglər 2 ay ərzində Fövqəladə Hallar Nazirliyi əməkdaşları tərəfdən keçirilir. Səhiyyə Nazirliyi əməkdaşları tərəfdən, yəni ilkin yardımdan bağlı. Ondan sonra məktəb hüququ, ümum təhsil haqqında məlumat onları alırlar və axırda da xüsusi psixoloji treninglər keçirlər. Və ondan sonra biz onlara baxırıq, yəni ki, bu mərhələlərdə uğurla keçən əməkdaşlar artıq məktəbdə fəaliyyətə başlayırlar. Xüsusi formadadırlar, xüsusi geyimdədirlər. Mən dünən izlədim televiziyada, çox maraqlıdır. Yanğınla bağlı bir xanım keçirdi təlimi ki, o anda nə etmək lazımdır? Bəli. Və biz bu 3 il ərzində 30 məktəbdən başlayandan sonra, məsələn, 11 məktəbdə bizim uşaqlar yanğının qarşısını almışdılar. 4500-dən artıq ilkin tibbi yardım göstərilib uşaqlara. Ondan əlavə biz uşaqlar üçün psixoloji diaqnostikadan 1200-dən çox uşaq psixodiaqnostikadan keçib. Yəni ki, məktəblinin dostu məktəbdə görür ki, hər hansısa bir uşaq, məsəl üçün, deyirdi, gülürdü, amma sonra uşaq özünə qapanıb, uşaq, məsəl üçün, nəsə, dəyişib. Biz ona yaxınlaşırıq, valideynin icazəsi olandan sonra bizim psixologlar gəlirlər, məktəb psixologu ilə bir yerdə. Biz o uşaqdan başlayırıq işləmək, yəni psixoloji diaqnostika eləyirik və onun da yaxşı nəticələri var. Rüstəm bəy, bunu rayon məktəblərinə şamil etməyi düşünürsünüzmü bölgələrə?
Bu ildən biz Məktəblinin dostu layihəsi 5 dəfə artırılmaq planlaşdırılır. 2016-cı ildə 30 məktəb. 2016-cı ildə 30 məktəb idi. İndi biz bu yay aylarında təzdən seçim elədik. 700 nəfər əməkdaş müraciət elədi. Onlardan biz 450-si müsahibəyə gəldi, imtahana gəldilər. Onların 250-si treningə cəlb olundu və 180 nəfər adamı biz işə götürdük artıq. İndi aha, Məktəblinin dostları artıq 300 nəfərdirlər məktəbdə çalışan. Nə gəzə? Və məktəblər, məktəblərin sayı 70 olub. Onlarının 58-i Bakıdadır, yəni hı-hı, Bakı şəhərinin tabeliyində olan ümumi təhsil müəssisələri, 2 gimnaziya, 2 internat və 2 idman məktəbi. Aha. Ondan əlavə 2 məktəbimiz Abşerondadır, Xırdalanda və 4 məktəbimiz də Sumqayıtdadır. Bu ilk oldu ki, biz Bakıdan çıxdıq. Artıq genişləndik. Bəli, genişləndirik. Amma layihənin əhatə dairəsi 150 məktəbi əhatə eləməyə planlaşdırılır. Aha, yəni bu bölgələrə çıxacaq. Bölgələrə də planlaşdırırıq çıxmağa. Amma yəni ona da zaman lazımdır. Məncə də bölgələrdə daha effektiv olar. Çünki doğrudan da uşaqların... Yəni, fərqi yoxdur. İstənilən halda şəhərdə, bölgədə, kənddə, digər şəhərlərdə hər birində olması yaxşı, təhlükəsizlikdir. Təbii ki, valideynlərin uşaqlar rahatlığı. Uşaqlar necə reaksiya göstərilir? Yəni, dostlaşırlar mı sizinlə? Çünki məktəblinin dostu mələ gəlir ki, hətta məktəblinin adı dostu da çox olmalıdır. Uğurlu seçimdə əslində ki, məktəblinin biz, dostu. Biz təzə başlayanda, yəni ki, bizi uşaqlar tanımırdılar. Yavaş-yavaş məktəblinin dostlarının, yəni ki, onlar məktəb mühitinin formalaşmasında rol oynayırlar. Yəni, onlar gülərüz, uşaqların hər hansı bir problemi olanda yaxınlaşırlar, soruşurlar, valideynlərlə işləyirlər, məktəbdə işləyirlər. Və təzə-təzə uşaqlar bizi bilmirdilər də, yəni, kimdir bunlar, nə üçün gəliblər. Amma indi məktəblərə gəlsə... Biraz qorxa-qorxa yanaşırdılar. İndi siz məktəblərə gəlsəz, uşağın hər hansı bir problemi olanda o qaçır gəlir məktəblinin dostuna deyir. Aha. Biz çox vaxtdır biz məlumatla işləyirik. Yəni ki, hər hansısa bir uşaqlar bizə o qədər inanırlar ki, bizim bu meyyarlarımız ki, 21-30 yaş, ortalama məktəblinin dostlarının yaşı 24-25 yaşdır. Onlar da məktəbi elə çox vaxt deyil ki, bitiriblər və məktəblinin dostlarına uşaqlar gəlib dərdlərini danışırlar. Elə olur ki, valideynə danışmadığını məktəblinin dostuna danışır. Mən maraqlıdır ki, məktəblinin dostu, həmin o dostu dərsdən qaçanda, tuta bilir yoxsa yox? Yox, biz qoymuruq. Biz onu qoymuruq. Uşaqlarla biz yenə dost, dedik. Dost düşmənə çevrilir bir neçə saniyəlik. Biz onu yenə deyirəm ki, 3 ildir bizim kifayət qədər təcrübəmiz var bu işdə. Yəni, uşaqlarla hansı formada işləyirik? Yəni, uşaqla gəlib biz uşaqlara, məsələn, üçün, polis kimi tutaq ki, deyirəm, deyək ki, olmaz. Ya, onda biz uşaqlarla dostluq eləyə bilməzdik. Onun üçün biz uşaqlar üçün onların asudə vaxtının keçirilməsi üçün müxtəlif formada tədbirlər keçirdirik. İdman yarışlarıdır, intellektual yarışlardır, ekskursiyalardır. Sonra biz o proforientasiya ekskursiyalarda təşkil edirik və uşaqlarla dostlaşırıq. Yəni sözün hər mənasında uşaqların dostu olursunuz. Bəli, çalışırıq. Rüstəm bəy, çox təşəkkür edirik. Çox maraqlı layihədir və layihənizin daha da genişlənməsini, daha da yeni nüanslarla böyüməsini arzu edirik. Çox sağ olun. Minnətdarıq, təşəkkürlər. Təşəkkür edirəm. Çox sağ olun. Sağ olun. Biz isə davam edəcəyik musiqi ilə.